Moskva Azərbaycan-Ermənistan və Azərbaycan arasında münasibətlərdə yaranan mənfi tendensiyadan narahatdı. Rusiyanın xarici işlər nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaharova bu gün keçirilən həftəlik brifinqdə belə deyib: "Zaharova Laçın yolunda vəziyyət, Ermənistanla Azərbaycan arasında mümkün sülh sazişi və Ermənistanda Rusiya hərbiçilərinə olan münasibət barədə danışarkən Ermənistanı qınayıb. Cumançı Rusiya xarici işlər nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaharovanın açıqlamaları Ermənistan tərəfinin xoşuna gəlməyəcək. Məsələn, diplomat Ermənistanın baş naziri Nikol Paşinyanın son bəyanatlarını şərh edərkən bildirib ki, Erməni tərəfdaşlar üçtərəfli sazişlərin ən yüksək səviyyədə hər tərəflə yerə köçürülməsinə uyğun olaraq problemin həllində maraqlıdırlarsa, o zaman xolastika ilə məşğul olmaq əvəzinə birgə işi davam etdirsələr yaxşıdır. Zaharova qeyd edib ki, tərəflər arasında ritorikanın intensivləşməsi və ittiham mübadiləsi Dəyöndə gərginliyin artması ilə müşahidə olunur. Zaharova iki ölkə arasında mənfi tendensiyanın yaranmasında Ermənistanın rol oynadığını etiraf edib. Amnogo neyasno v pozitsii. Nu vot v chastnosti Ermənistan tərəfinin yanaşmalarında çox şey aydın deyil. Moskva regional təhlükəsizlik üçün vacib olan kifayət qədər ciddi mövzularda Ermənistanın mövqeyində uyğunsuzluqlar görür. Rusiya Ermənistanın rəsmi nümayəndələrinin hansı fikirdə olduğunu iki tərəfli kanallar vasitəsilə də aydınlaşdırmağa çalışır. Zaharova qeyd eliyib ki, Rusiya Ermənistan-Azərbaycan sərhədinin delimitasiyası üzrə komissiyanın işini dəstəkləyir və kartoqrafik materialları təqdim etməyə hazırdır. Diplomat Paşinyanın bu ölkədəki Rusiya həbsçilərinin Ermənlilərə təhlükə yaratması ilə bağlı fikirlərinə də münasibət bildirərək, bunu avanturistlərin cəfəngiyyatı adlandırır. Российское присутствие создаёт некую угрозу безопасности Армении. Ну, это абсурд. Rusiyanın hərbi mövcudluğunun Ermənistanın təhlükəsizliyinə təhdid yaratdığı barədə bəyanatlar absurddur. Rusiya hərbiçiləri və sərhədçiləri onilliklər ərzində Ermənistanın təhlükəsizliyinə töhfə verirlər. Bu inkar edilə bilməyən obyektiv reallıqdır. Rusiya hərbiçilərini qapıya qədər göstərməyə çağıran avanturistlər belə bir addımın nə ilə nəticələnəcəyini dərk etmirlər. Bir yavna не отдают себя отчётов в реальных последствиях. Kollektiv Trevichs Zelimugablevs təşkilatının Ermənistanla Azərbaycan arasında münaqişənin həllində iştirakı barədə Ermənistan tərəfindən səslənən fikirlərə gəlincə, Tsaharov qeyd edib ki, tərəflər arasında razılaşmalar və müəyyən edilmiş fəaliyyət planı var ki, ondan yayınmağa dəyməz. Mənzərənin bir komponentini ümumidən təcrid etmək olmaz deyə diplomat vurğuluyor. Raxiyatullayev Atvəxbar: Erməni